10 mertəbəli, 60 bloklu binaları, geniş parkları və təmiz havasıyla Cənnət Park yaşayış kompleksi sizləri gözləyir. Rahat yerləşmə mövqeyi ilə həm rayonlara yaxınlığı, həm də paytaxta 10 dəqiqəli avtomobillə uzaqlıqda yerləşən kompleksinizdə rayon sakinlərinin Bakıdakı mənzilləri, paytaxt sakinlərinin isə şəhər səs-küyündən uzaqda rayon təbiətindəki mənzilləri hazırdır. İlkin ödəniş etmədən belə 20 illik ipoteka krediti şərtləri ilə hər kəsi öz evində görək. Cənnət Park Yaşayış Kompleksi.